Müəyyən işlər var ki, sabah-sabaha salmaq olmaz. İndi. Get filan kəslə barış. Get filan kəslə hal eləyəcəm. Bir dənə də filan yerdə tədbir olacaq. Orada görəcəyəm, eləyəcəm. Ada yox, bir də ayrılırsan ki, getdi, öldü o. Qaldı qiyamətə, qiyamətdə çətin olur. Qiyamətdə hamısı kasıb olur. Burada varlıdan 100 manat alıb verməsən deyəcək ki, 100 manatı görə abrımı aparmayacaq, cəhənnəmə versən qara görə. Amma kasıbın 20 manatını alsan, gəlib darvazanı qafı petlədən çıxartar ki, 20 manatımı verginəm. Orada hamısı kasıb, orada hamısı bir-birindən haqqını tələb edir. Haqqımı ver. Çünki özüm də qara gündəyəm. Haqqımı vermirsəm, yaxşı əməllərindən biraz verginəm.